Ötən axşam Gəncəyə küləklə müşahidə olunan güclü yağış yağıb. Nəticədə bəzi fəsadlar meydana gəlib. Gecə saat 23 radələrində güclü küləkdən sonra başlayan yağış nəticəsində bir neçə küçədə evlərin həyətlərinə, zirzəmlərinə su dolub. Qeyri-sabit hava şəraiti şəhərin Sadıllı qəsəbəsində 20-dən çox evin həyət yanı sahələrinə su yığılmasına, həmçinin evlərin əşyalarına, fərdi təsərrüfatlara zərər dəyməsinə, ev quşlarının tələf olmasına səbəb olub. Harus 12-ni yarısı idi, yağış başladı. Bir ikini yarısında gördük qışqırtı qopdu. Bu arka tarafta benim kardeşim gibiydi. Oradan o yanına yukarıdan bu aynı yanına gelen su gelip olanı zaburunuzu ada çıkıp. Burada da kavah bağlı suyun çıkmaya yeri yok. Bütün hamsi evlerini görürsün. Hamsi pazarlar suyun içinde. Ya ben görürsün hamsi pazarlar suyun içinde. Bütün evlerin hamsi böyle. Tek buraya yok. Yukarıdan beri hamsi. Şimdi görünü bunu indi yukarıdan o kanalın içi temiz olsa, dayaz olsa böyle şey alınmaz. Hansı ki bugün gelen o kan arkının kanalının suyudur ki bak bugün her bu cemaatin evini, cemaatin pensiyayla, zulümle, qəpik quruşla yaratdığı, tihdiyi, ocaqlarını nə günə qoyur. Bunun axırı gelib hara çıxacaqdır. Bu daim belədir. Bir balaca yağış olan kimi bax bu vəziyyətdəyik. Fövqəladə Hallar Nazirliyinin aidiyyatı qurumlarının əraziyə cəlb etdiyi texnika və əməkdaşları sakinlərə fəsadların aradan qaldırılmasında kömək edib. Həyətlər və zirzəmlərə dolmuş yağış sularının nasos vasitəsilə çəkilərək boşaldılması təmin edilib. Qeyd edək ki, yaranan vəziyyətlə əlaqədar şəhərin bəzi hissələrində elektrik enerjisinin verilməsində müvəqqəti fasilə yaranıb.